Hal-hazırda Şəmkir rayonu Çınarlı kəndindəyik. Bugün şəhidimiz Murad Qalib oğlu Xəlilovun il dönümüdür. Allah məkanını cənnət etsin, ruhunu şad etsin. Bizlər də Tovuzturan Birliyi adına gəlmişik şəhidimizin ziyarətinə. Hər birimizin borcudur şəhidlərimizin ziyarətində olmaq. Ana yoxsa anadan yaxşıdır belə də. Yaxşı ki görmür. Bu anası gördüyü gün Allah təala eşinə göstərməsin. Allah bir daha məkanını cənnət etsin, ruhunu şad etsin.